Ve aziz izleyiciler, size bir yeni robottan danışacağım. O robot Eve adlanır. Artık o da humanoid robottu ve böyle bir robottu ki, diğerlerinden farkı nedir Eve robotun? Bir X Technology'nin hazırladığı, o şirketin hazırladığı Eve adlı robottu. Sadece ayaklar yoktu, əvəzinə 3 tane tekerdi ve ev işlerini görmək üçün tam yararlıdır. Yani el yerine tutacaklardı, makkaş gibi tutacakları var el yerine. Hələ ki bu formadadır. Yumuşak materiallardan, yumuşak materialları qatdalamaq, cins, şalvar, köynək qatdalayır. Onu qatdalamaqdan əvvəl əlavə olaraq əski ilə təmizləyir. Belə bir işləri görmək, yəni robot bu işləri də görə bilərmi? Yəni aydındır, digər robotları kanalımıza göstərmişik, yük daşıyır anbarlarda və artıq Mercedes şirkəti də robot, humanoid robotlardan birini artıq işlətməyə başlayıb. Amma bunu digər sahələrdə, misal üçün mətbəx şkafını açıb örtmə, yumuşaq əşyalarla istifadə etmə, yumurtanı qaldırıb qoyma yerinə bu formada, yəni necə özünü davrada, yəni rəftar eləyər, göstərər deyə bir belə deyə sınaq keçirildi və 1.86 santim boyunda olan bu robot 86 kilogram ağırlığındadır və özü özünü, maraqlı odur ki, özü özünü öyrədir. Süni intellekti var bunun. Sadəcə deyirsiz, yəni artıq özü özünü inkişaf elətdirir, variantlar fikirləşir və irəli. Belə, hələ ki özünü doğrultdu, əgər doğrultsa bunun kütləvi istehsalda başlayacaq. Yəni belə humanoid robotların deyəsən həyatımıza girməsi artıq bu illərdən başladı kütləvi. Və görək hansı sahələrdə böyrümüzdən robotlar qaçacaq, böyrümüzdən robotlar xidmət edəcək, yaxınlaşacaq banka, humanoid robot deyəcək, taksi oturacaq, humanoid robot sürücü ola bilər. Yəni, bu dövr gəlir. Yəni artıq istehsalatlarda yalnızdan humanoid robotlar gedəndə təəccüblü bir şey olmayacaq. Yəni baxaq əziz izləyicilər, kanalımızda olun, kanalımızda qalın. Sağ olun, təşəkkür edirəm.